Artıq ilk iclas keçirildi və Ukrayna nümayəndəsi də öz fikirlərini səsləndirdi və təcili bununla bağlı Rusiyaya qarşı tədbirlər görülməsinin vacibliyini vurguladı. Bugün beynəlxalq məhkəmələr Rusiyaya qarşı hansı tədbirlər görə bilər? Bütün bu prosesləri işğalçılıq siyasətini nəzərə alsaq. Çinara xanım, əslində istənilən beynəlxalq məhkəmə prosesi qərəzsiz bir prosesdir. Yəni burada onların hər hansı bir münaqişədə iştirak edən tərəflərə münasibətdə hansı bir marağı yoxdur. Yəni onlar prosessual aspektdə prosesdə maraqlıdırlar. Bir məsələni sizin nəzərinizə çatdırmaq istəyirəm ki, əslində bu günləri dünəndən, bu gün və 8-i, yəni bugünkü gün BMT-nin beynəlxalq məhkəməsi deməli Ukraynanın sorğusu əsasında, yəni Ukrayna 1948-ci il soyqırım cinayətinin qarşısının alınması və cəzalandırılması haqqında konvensiyanın Ukrayna ərazisində Rusiyanın silahlı qüvvələri tərəfindən, siyasi və hərbi rəhbərliyi tərəfindən ciddi pozuntuları ilə bağlı müraciət edib. Və burada əsas məqam ondan ibarətdir ki, BMT-nin beynəlxalq məhkəməsi hələ işə baxmır. Belə deyək də, prosesin nə dərəcədə bu məhkəmənin yurisdiksiyasına aid olması məsələsini hələ gündəmə gətiribdir. Yəni, onun mümkün imkanlarını nəzərdən keçirir və təbii ki, məhkəmə statutunun 41-ci maddəsinin tələbləri nəzərə alınmaq şərti ilə, yəni Ukrayna tərəfin əsas tələbi ondan ibarətdir ki, onun hüquqları ciddi surətdə pozulduğu üçün məhkəmə deməli müvəqqəti tədbirlərin tətbiqi ilə bağlı məsələni gündəmə gətirsin, bunun haqqında müvafiq qərar qəbul etsin və təbii ki, qəbul olunacaq qərar münaqişə iştirak edən hər iki tərəfə, o cümlədən BMT-nin Təhlükəsizlik Şurasına ötürülməlidir. Bunun bir aspekti bundan ibarətdir. İkinci mühüm bir məsələ isə ondan ibarətdir ki, bəzən vətəndaşlarımız, insanlarımız bu məhkəmələrin haqqada yerləşməsi kriteriyası nəzərə almaq şərti ilə bəzən BMT-nin Beynəlxalq Məhkəməsi ilə Beynəlxalq Cinayət Məhkəməsini qarışdırır. Əslində, xanım BMT-nin Beynəlxalq Məhkəməsində çıxış eləyir və onu BMT-nin üzv dövlətlərinin diqqətinə çatdırır. O ki, qaldı Beynəlxalq Cinayət Məhkəməsi kontekstində, Ukraynaya Beynəlxalq Cinayət Məhkəməsinə hələ 2013-cü, 2014-cü illərdə müraciət edib. İki dəfə ərzi ilə müraciət edib. Düzdür, Ukraynaya Beynəlxalq Cinayət Məhkəməsinin iştirakçısı deyil. Bax, ciddi problemlərdən biri də var bundan ibarətdir. Hal-hazırda Ukraynanın siyasi rəhbərliyi, deməli, Beynəlxalq Cinayət Məhkəməsinin statına qoşulmaqla bağlı ciddi hüquqi prosedura başlayıbdır. Düzdür. O statutu imzalamasa da, amma Ukrayna bir mənalı olaraq Beynəlxalq Cinayət Məhkəməsinin statutunun deməli 12-ci maddəsinin 3-cü bəndini nəzərə almaq şərti ilə onun yurisdiksiyasını ad hoc qaydasında tanıyıb. Yəni 2013-2014-cü illərdə. Bəli, burada bir məqam da ondan ibarətdir ki, o iki situasiya, belə deyə, ərzə Beynəlxalq Cinayət Məhkəməsinə çatdırıldıqda, göndərildikdə, 2016-cı ildə Rusiya Beynəlxalq Cinayət Məhkəməsinin statutunun imzasından imtina edib. Çox maraqlı bir şey. Əlbəttə ki, imtina etməli idi. Ona görə ki, onlar həmin ölkənin ərazisində beynəlxalq cinayət törədiblər. Düzdür, Beynəlxalq Cinayət Məhkəməsinin prokuror dəftərxanası hadisə yerinə gəlib və çox maraqlı bir məqam. Deməli, Kırımda olan faktı, işğal faktı kimi, Luganski və Donbasda olan məsələni isə qeyri-beynəlxalq xarakterli silahlı münaqişə kimi qiymətləndirir. Bu çox ciddi bir məqamdır. Əlbəttə ki, Rusiyanı bu istiqamətdə ciddi təhlükə gözləyir. Buyurun. Rahim bəy, 20-ci əsrdə nasistlərin etmədiyini bugün biz Ukraynada müşahidə edirik. Bəli. Baxmayaraq ki, antinasizm təbliğatı altında Rus qoşunları Ukrayna ərazisinə daxil oldu. Bugün qeyri-qanuni silahlardan istifadə olunur, müharibəni bütün qaydaları pozulur və ən narahat doğuran odur ki, dinc əhali, sivil insanlar, bəli, uşaqlar öldürülür. Hədəf olmadı. Bəli, hədəf olardı. Bütün bunlara nəzər alsaq, beynəlxalq humanitar normalarda belə deyək pozulur. Rusiyanı nə gözləyir? Və bir də Rusiya bir yana, hal-hazır ki, Prezident Putini nə gözləyə bilər? Əslində, Rasim bəy, fikir verin, siyasi mənzəriyə baxın. BMT-nin Təhlükəsizlik Şurası var, daimi üzvlər var. Həmin o daimi üzvlərdən biri də Rusiya Federasiyasıdır. Və BMT-nin Təhlükəsizlik Şurasının daimi üzvü olmaq o deməkdir ki, o digər dövlətlərdən fərqli olaraq beynəlxalq sülhün və təhlükəsizliyin təmin olunması ilə bağlı o dövlətlərin üzərinə xüsusi öhdəliklər qoyulub. Bir mənalı olaraq xüsusi öhdəliklər qoyulub. Ancaq bu günləri bütün dünya
hüququn hüquqsuzluq prosesini yaşamaqda davam edir. Bəli, Rasim bəy, siz düz deyirsiniz. Bu günləri demək olar ki, beynəlxalq hüququn bütün təməl prinsipləri, insan hüquqları kütləvi surətdə pozulub. Humanitar hüquq normaları, 1949-cu Cenevrə konvensiyalarının bütün o müddəaları ciddi surətdə pozulub və təbii ki, yəni demək istəyirəm ki, təhlükəsizlik şurası hələ bir susqunluq nümayiş etdirir. Maraqlıdır. Nə üçün bu günləri bu boyda ölkə işğala məruz qalıb? Halbuki BMT nizamnaməsində bir mənalı olaraq vurğulanır ki, BMT-nin Təhlükəsizlik Şurası, BMT Baş Məclisi düzdür, müvafiq bir qətnamə qəbul elədi. Ancaq bu gündə BMT Təhlükəsizlik Şurası beynəlxalq sülhün və təhlükəsizliyin təmin olunmasına görə birbaşa dövlətlərin adından çıxış edən, müvafiq qərar qəbul edən, mühüm bir səlahiyyətə malik olan siyasi orqan bu prosesə susqunluqla, belə deyək ki, münasibət göstərir. Məndən qabaq da Natiq müəllim çox maraqlı bir məqama toxundu. Dedi ki, burada Amerika faktoru var. Qərbi Avropa ölkələri, xüsusilə Avropa İttifaqı ölkələrinin mühüm faktorları var. Yəni, haradasa bir gözləmə mövqeyi tuturlar. Yəni, bu gözləmə mövqeyinin də sonunda bu boyda xalq qırılır, soyqırma məruz qalıb. Ancaq onlar öz geosiyasi və siyasi maraqlarını təmin etmək üçün bir növ Ukrayna ərazisini bir döyüş meydanına çevirirlər. Əlbəttə, burada təbii ki, əgər bilməyənal olaraq mən hesab edirəm ki, deməli, bu hazırlıq mərhələsindən sonra BMT-nin Beynəlxalq Məhkəməsi təbii ki, ədaləti əldə rəhbər tutacaqdır. Yəni, BMT-nin Beynəlxalq Məhkəməsi heç vaxt istəməz ki, öz nüfuzunu, belə deyək ki, hazırlanmış qəbrə qoysun. Yəni, o bir mənalı olaraq beynəlxalq hüquq nöqtəyi nəzərdə məsələni mütləq qiymətləndirəcək və fakt da faktlığında qalır ki, kifayət qədər sübutlar var ki, Xarkovdan tutmuş düz Kiyev ərazisində, nəinki ki, o Odessanı bombalıyorlar bunlar. Yəni, bu kontekstdə əlbəttə ki, Rusiya bütün öz beynəlxalq öhdəliklərini ciddi surətdə pozur. Birinci BMT nizamnaməsini, onun əsas prinsiplərini və digər beynəlxalq hüquqi norma və prinsipləri dövlətin milli təhlükəsinə ciddi təhlükə yaranıb. Əlbəttə, bu nöqtəyi nəzərdən Rusiyanın beynəlxalq məsuliyyəti mütləq gündəmə gələcəkdir. Bu, reallıqdır. O ki, qaldı beynəlxalq cinayətləri kontekstindən. Əlbəttə ki, bu günləri, bu özü də bir mesajdır ki, bütün dünya dövlətlərinə. Fakt bundan ibarətdir ki, bütün dövlətlər Beynəlxalq Cinayət Məhkəməsinin statına qoşulmalıdır. Başda Azərbaycan Respublikası olmaq şərti ilə. Bilirsiniz niyə? Ona görə ki, burada vəzifəli şəxslərin cinayət məsuliyyət məsələsində olan immunitetlər götürülməlidir. Bunlar məsuliyyətə cəlb olunub, cəzalandırılmalıdır. Lap üzvü oldu, olmadı. Deyək ki, 2016-cı ildə Rusiya Beynəlxalq Cinayət Məhkəməsinin statusunun imzasından imtina eləyib. Ona görə ki, 2002-ci ildə də Amerika imtina eləmişdi. Bu, özü dünyada bir hüquqsuzluq üçün bir president yaradıbdır. Ki, yəni, biz böyük dövlətlərik, beynəlxalq cinayət törəksək də belə məsuliyyətə cəlb olunub, cəzalandırma. Ancaq mən hesab edirəm ki, bu Ukrayna hadisələri yeni dünya düzəmində yeni yanaşmalar ortalığa qoyacaqdır. Yəni, bu günləri Beynəlxalq Cinayət Məhkəməsinin statutunda nəzərdə tutulan bütün müddəalar bütün dövlətlər tərəfindən qəbul olunmalıdır ki, o bunun yurisdiksiyasını mən tanıyıram, ancaq o dövlətə münasibətdə, yaxud onun vəzifəli şəxslərinə münasibətdə, fiziki şəxslərinə münasibətdə qüvvədir. Belə bir şeyi aradan götürmək lazım. Qoşuldu, qoşulmadı. Putin başda olmaq şərti ilə. Onun bütün siyasi rəhbərliyi, bu məsələyə hə deyənlər, hər bir siyasi rəhbərliyinin cinayət məsuliyyət məsələsi gündəmdə olacaq 100%. Bu, hüquqsuzluğun aradan götürülməsi üçün, o məsuliyyətsizliyin aradan götürülməsində mən hesab edirəm ki, mühüm bir addım olacaqdır. 100% bu reallaşacaqdır. Rəhim bəy, hər zaman biz öz müharibəmizdə də vurguluyurduq ki, işğala məruz qalanla işğalçı arasında fərq qoyulmalıdır Bəli. Və beynəlxalq məhkəmələrdə də bu prosesə baxılmalı və lazımi qiymətləndirmə verilməlidir. Az öncə siz Beynəlxalq Cinayət Məhkəməsi ilə bağlı danışdınız və elə açıqlamada da vurgulanırdı ki, bu bir neçə ay, hətta illərlə davam eləyə bilər, çünki ciddi prosesdir. Əslində, nəticələrin əldə olunması üçün, yəni Rusiya cinayətlərinə qarşı hər hansı bir tədbir görülməsi üçün nə qədər müddət lazımdır və bütün bu faktların toplanması, beynəlxalq məhkəmələrdə həmin faktların irəli sürülməsi və nəticələrin alınması. Əlbəttə ki, əvvəlki hallarla müqayisə etsək, təxminən nə qədər müddət çəkir normal? Sinara xanım, bəlkə indi siz o məlumatları da bilirsiniz. Deməli, Beynəlxalq Cinayət Məhkəməsinin indiki prokuroru var, Kərim xan. Deməli, bu məsələ ilə bağlı ona bir sual ünvanlanmışdı. O demişdi ki, hələ biz bütün bu
baş vermiş o 2013-2014-cü ildən bıçağa qədər və indiki proseslərdə olan hadisələrin tam təfsilatı ilə bağlı belə deyə də kifayət qədər məlumatları toplamamışıq və onun bilirsiniz o toplandıqdan sonra yəni statutun 15-ci maddəsinin tələbləri nəzərə alınmaq şərti ilə o göndərilib cinayət işin başlanması üçün məhkəmənin ilkin icraat palatası var. Ora göndərilməli, təqdim olmalı və o cinayət işi başlanılmalıdır. İndi məsələ gəlib nədən çıxıb? Hal-hazırda Ukrayna ərazisində şiddətli döyüşlər gedir. Əlbəttə ki, bu deyək ki, bu Beynəlxalq Cinayət Məhkəməsinin deyək prokuror dəftərxanasının, yəni onun üzvlərinin o hadisə yerinə gəlməsi, o hadisələri qiymətləndirməsi və yaxud da ki, həm dövlət, həm də digər beynəlxalq təşkilatlar, hətta adi şəxslər tərəfindən də onların sübutların əldə olunması kifayət qədər faktlar var. Hətta həmin o prokuror cənab Kərim xan özü də etiraf edib ki, burada baş vermiş hadisələrlə bağlı kifayət qədər həm müharibə cinayətləri, İndi ola bilsin, tərcümədə bəzən deyil, insanlıq elə, əslində burada forma, məzmun dəyişmir ki, forma dəyişir, məzmun var. Yenə də Ukrayna xalqı burada soyqırma məruz qalır, mülki əhali, bir mənalı olaraq. Demək, soyqırım haqqı var orada, əlbəttə orada təcavüz haqqı da var. Ancaq təcavüzün qiymətləndirmə meyyarı o qədər çətindir ki, bu günləri Beynəlxalq BMT-nin Təhlükəsizlik Şurası məsələ öz münasibətini bildirməlidir, ondan sonra proses Beynəlxalq Cinayət Məhkəməsinin yurisdiksiyasına göndərilməlidir. Bunları qoyaq kənara, faktik olaraq bu iki mühüm beynəlxalq cinayətlərə görə kifayət qədər faktlar var. Əlbəttə, bu böyük bir prosesdir. Adi Milli Məhkəmədə bir cinayət işinin istintaq müddəti ilə 2 aydır, biləcəksən, illər uzanır, nə bilim, onun ictimai təhlükəlliyi dərəcəsi, orada iştirakçılar, şəxslərin iştirakı. Əlbəttə, burada böyük bir proses var. Əksinə, beynəlxalq cinayətlərə görə mühakimə yurisdiksiyasını Milli Məhkəmələr özü həyata keçirməlidir. Ona görə ki, həmin məhkəmənin statutun preambul hissəsində qeyd olunur ki, Beynəlxalq Cinayət Məhkəməsi Milli Məhkəmələrə münasibətdə komplementar məhkəmədir. Yəni, əlavə məhkəmədir. Onun belə birbaşa olaraq İşi öz icraatına götürmək məsələsi o qədər də belə deyək ki, qəbul olunmur. Yəni, birbaşa milli. Amma milli məhkəmələr təbii ki, bu beynəlxalq cinayətlərə görə mən inanmıram ki, onu həyata keçsin. Ona görə də çox güman ki, bu proses gedəcək və bəlkə də elə 15-ci situasiya olacaq ki, BMT-nin Beynəlxalq Cinayət Məhkəməsinin yurisdiksiyasında Ukrayna məsələsi gündəmə gələcək və o cinayət törətmiş şəxslərin mühakimə məsələsi reallaşacaqdır. Bir mənalı, ciddi bir prosesdir. Yəni, o biz ifadə etdiyimiz fikirdən də o ciddi bir prosesdir, Çilara xanım. Yəni, orada onların da həyatı var, onların da təhlükəsizlik məsələləri var, digər mühüm məqamlar var, hərbi əməliyyatlar davam edir. Onlar deyir ki, biz siyasi məqsədlərimizə çatana qədər, yəni ki, hətta bir qorxulu məqam da var ki, bunlar ola bilsin, deyilsin ki, hərbi əməliyyatlar o şərtlə dayanır ki, hamı qaldı, olduğu yerdə dayansın. Necə ki, bizdə noyabr bəyanatında da belə bir fikir səsləndirmişdi. Artıq olan Rusiya mediasında da harada qalıbsa oradan dayanağın sülh sazişinə gedəyin. Ayısa və s. və s. görürsün, çox ciddi məqamlar var. Onları aradan götürmək üçün təbii ki, Ukraynaya dəstək lazımdır. Amerika, Avropa 2008-ci ildə Gürcistanda olduğu hadisəni dolayısı yolla Ukraynanın başına gətirdi. İndi bilmir, bəlkə də gizli olaraq nəsə bir köməkli izah göstərilir, ancaq fakt ondan ibarətdir ki, ilə NATO sisteminin özündə də ciddi problemlər var. Amerika, Qərbi Avropa ölkələrinin ziddiyyətli məqamları bu prosesə, Rusiyanın bu prosesdə ayağının dirənməsinə gətirib çıxar.